İndi isə keçək vergi məcəlləsində amortizasiya ilə bağlı tələblərə. Vergi məcəlləsinə əsasən amortizasiya əsas vəsaitlərdə müəyyən normalar daxilində hesablana bilir. Bu normaları gəlin qeyd edək. Normalar tikili, qurğu üçün 7%-dir. Torpağın ümumiyyətlə amortizasiyası yoxdur. Ona görə torpaq üçün heç bir normada yoxdur, amortizasiya edilmir. Torpaqla bağlı sadəcə olaraq torpağın yaxşılaşdırılması üçün çəkilən məsrəflər, yəni melioriasiya, rekultivasiya kimi məsrəflər yekunda amortizasiya edilə bilir. Məsələn, torpağımıza 10.000 manatlıq bir məsrəf çəkdik, onu münbit hala gətirdik. Bu 10.000 manata elə bu 7% norma ilə illik amortizasiya hesablaya bilirik. Tikili qurğu 7%, maşın, avadanlıq 20%, nəqliyyat vasitəsi və hesablama texnikası. Hesablama texnikası 25%. Bir də digər əsas vəsaitlər, digər əsas vəsaitlər 20% norma ilə amortizasiya edilir. Bundan əlavə, qeyri-maddi aktivlər üçün də vergi məcəlləsində bir norma var. Qeyri-maddi aktivlərdə belə qeyd olunur ki, əgər qeyri-maddi aktivin, yəni lisenziya, patent, proqram təminatı və s. faydalı istifadə müddətini müəyyən etmək mümkün deyilsə, o zaman illik 10% norma ilə amortizasiya edilə bilər. Yəni, maksimum norması illik 10%-dir. Bundan əlavə, mikrosahibkarlıq subyektləri bu normaya 2 əmsal tətbiq edə bilir. Mikrosahibkarlıq subyektləri bu normaya 2 əmsal tətbiq edə bilir. Artıq 7 yerinə 14, 20 yerinə 40 və s. Kiçik sahibkarlıq subyektləri isə bu normaya 1.5 əmsal tətbiq edə bilir. Bildiyiniz kimi, mikrosahibkarlıq subyektləri işçi sayı 200 minədək, daha doğrusu, özür istəyirəm, işçi sayı 10 nəfərədək, illik dövriyyəsi 200 minədək, kiçik sahibkarlıq subyektləri isə İşçi sayı 10-50 nəfər arası, illik dövriyyəsi isə 200 min, 3 milyon arası olan müəssisələrdir. Onlar üçün bu əlavə güzəştlər qeyd olunub. Vergi məcəlləsinin əsasının amortizasiyada tələblər bunlardır. Bu normalar, bu faizlər əsas vəsaitin qalıq dəyərinə tətbiq olunur. Yəni, onun ilkin dəyərinə yox, qalıq dəyərinə tətbiq olunan faizlərdir. Biraz əvvəl qalıq dəyərinin nə olduğunu izah eləmişdik. Demişdik ki, qalıq dəyəri amortizasiyadan sonrakı dəyərdir. Amma qalıq dəyərinə təsir eləyən bir əlavə faktor da var. Bu da əsas vəsaitin modernizasiyası, onun, belə deyək, təmir olunaraq dəyərinin artırılması halıdır. Bu necə baş verir? Məsələn, bizim bir binamız var, dəyəri 100 min manatdır. Biz onu təmir etdirdik də, təbii ki, təmiri biz özümüz üçün nə kimi qeyd edirik? Xərç kimi. Lakin vergi məcəlləsində xərç kimi qeyd oluna bilən xərclərin norması var, yəni məbləğin norması var. Biz çəkdiyimiz bütün məsrəfi xərcə yaza bilmirik. Sadəcə norma daxilində olan hissəni xərcə yaza bilirik. Normadan artıq olan hissə isə əsas vəsaitin ilkin dəyərini artırır. Gəlin bu normaları da ayrılıqda qeyd edək, sonra bunun təsirinə baxaq. İndi baxaq təmir normalarına. Deməli, təmir xərcinin normaları tikililər üçün, binalar üçün illik 2%, maşın, avadanlıq, hesablama texnikası və nəqliyyat vasitəsi üçün 5%, digər əsas vəsaitlər üçün illik 3%-dir. İndi, gəlin belə baxaq. Deyək ki, bizim bir binamız var. Binamızın ilkin dəyəri, ilkin
değeri 100 bin manattır. 100 bin manattır. Ve biz bu binaya 10 bin manatlık təmir məsrəfi çəkmişik. Təmir 10 min manat. Deməli 10 min manat. İndi bu təmir məsrəfinin nə qədərini xərcə yaza biləcəm? Binanın dəyəri 100 min olduğu üçün, binada normanın 2% olduğu üçün, deməli 100 minin 2%-ini, yəni təmir xərcinin norması burada olacaq 2 min manat. 100 minin 2%-i 2 min manat. Demək ki, mən 10 min manatdan yalnız 2 min manatını xərcə yaza biləcəm, xərc kimi qeyd edə biləcəm. Qalan 8 mini hara gedəcək? Qalan 8 mini isə binanın dəyərinə əlavə olunacaq. Yəni 100 minin üzərinə gələcək. Və artıq binamın dəyəri olacaq 108 min. 108 min manat. Artıq bizim üçün binanın qalıq dəyəri 108 min manatdır və biz 108 min manata amortizasiya hesablayacaq. Buna görə hər zaman öncə təmir xərcini, onun xərcə yaza bilən normasını və s. qeyd edirik. Ondan sonra artıq yekunda alınmış qalıq dəyərə amortizasiya hesablayırıq. Ümumiyyətlə, vergi məcəlləsində amortizasiya bir növ hər hansısa bir əsas vəsaitə uzun müddətli aktivə verilmiş olan pulun, belə deyək ki, hissə-hissə xərcə yazılmasıdır. Hissə-hissə xərcə yazılması üçün istifadə olunur. Yəni, mən 100 minə bir bina əldə elədim, bu 100 mini bu il üçün xərcə yazsam, növbəti illər üçün heç bir şeydə qeyd eləməsəm, bu zaman mənim hər il mənfəətim nə qədərdir, gəlirim, xərcim nə qədərdir, bunu aydın görmək olmaz. Çünki mən 100 minlik binanı axı sadəcə bu il üçün almamışam, o sadəcə bu ilin xərci deyil. Mən onu önümdəki, məsələn, 30 il üçün almışam. Artıq ona görə hissə-hissə 30 il üçün xərcə yazılmalıdır. Amortizasiya da bizə buna kömək edir. Eyni şəkildə mən binaya 8 minlik təmir xərci çəkəndə də onu bu il üçün çəkmirəm. Onu önümdəki illər üçün çəkirəm. Ona görə o 8 min manatda amortizasiya oluna bilən dəyərə əlavə olunur. Bu şəkildə təmir xərcinin normasında qeyd etmiş olduq. Amortizasiya haqqında ümumi vergi məcəlləsindəki məlumatlarımız bunlardan ibarətdir. Təmir xərclərinin normaları da qeyd etdiyimiz şəkildədir. Vergi məcəlləsində amortizasiya haqqında bu qədər. İndi baxaq əsas vəsaitin amortizasiyasının müqabilləşməsinə. Müqabilləşmə necə aparılacaq? Öncəliklə, təbii ki, hər hansısa bir vəsait istifadə olunduqda, yəni istismara verildikdən sonra amortizasiya olunur. Məsələn, əsas vəsaitin istismar olunduğu zaman yerləşdiyi hesab 111 nömrəli torpaq tikili avadanlığın dəyəri hesabıdır. Deyək ki, bu hesabda bizim 100 min manatlıq bir əsas vəsaitimiz var. Bu əsas vəsaiti amortizasiya hesablayırıq. Amortizasiya bir əks hesabdır. Torpaq tikili avadanlıq hesabının əks hesabıdır. Hesab nömrəsi əsas vəsaitlər üçün 112 nömrəlidir. Torpaq tikili avadanlığın amortizasiyası. Əks hesablarda bildiyiniz kimi əsas hesabın tərsi nə olur? Plus, minus, minusu plus. Debet azalır, kredit artır. Deyək ki, bu əsas vəsaitə biz məsələn 10 min manat amortizasiya hesablayırıq. Bu zaman nə baş verəcək? Torpaq tikili avadanlığın amortizasiyası 10 min manat artacaq. Və amortizasiya bizim üçün xərc olduğu üçün bu qeyd olunacaq xərc hesabına. Xərc hesabında 10 min manatımız artacaq. Bu şəkildə bir müqabilləşməmiz olur. Bu da bir əməliyyatdır. Bu zaman biz 100 minə deyirik əsas vəsaitin ilkin dəyəri və ya əsas vəsaitin ümumi balans dəyəri. 10 minə deyirik yığılmış amortizasiya. 100 mindən 10 mini çıxanda qalan 90 min isə əsas vəsaitin xalis balans dəyəridir. Bu şəkildə bu da bizim əsas vəsaitlərimizin amortizasiyası olacaq. Bugünlük bu qədər amortizasiya haqqında məlumatlarımız bunlardan ibarətdir. Növbəti dərslərdə görüşmək ümidi ilə.
kanalımıza abone olmayı unutmayın. Sağ olun, selamet kalın.